Salam, hər vaxtınız xeyir olsun. Gündəm Qarabağ verilişi efirdədir və siz CBC FM-i dinləyirsiniz. Bizi həmçinin izləmək mümkündür. Bunun üçün CBC FM Azərbaycan YouTube və Facebook səhifələrinə abunə olmağınız kifayətdir. Ötən gün Azərbaycan və Ermənistan arasında olan münasibətlər baxımından, sülh müqaviləsinin mümkünlüyü baxımından iki maraqlı bir xəbər oldu və onları şərh etmək üçün telefon bağlantısı etmişik mübariz göyüşlüyü ilə, o siyasi şərhçidir və bizə məhz bu xəbərləri şərh edəcək. Salam, hər vaxtınız xeyir. Salamlayıram, xoş gördük, hər vaxtınız xeyir. Mübariz müəllim, deməli birinci başlayaq ondan ki, çox maraqlıdır ki, Avropa Şurasının baş katibi Cənubi Qafqazda sülhün tez təmin olunması üçün hər şey edilməlidir deyə bir açıqlama verib və bu qərb tərəfinin, qərbin ümumiyyətlə bölgədə sülhdə maraqlı olub olmamasından bizə xəbər verirmi, yoxsa sadəcə fikir də söyləyib? Avropa Şurasının bu və bu tipli bəyanatları artıq məndə müsbət fikirlər yaratıb açığım desək. Çünki sözdən və bəyanatdan o tərəfə getmir. Əməl yox, icraat yox. Biz bunu 30 illik o danışıqlar prosesində də gördük. ATƏT-in Minsk qrupu turist səfərləri adlandıra biləcəyimiz səfərlərin işini bitmiş sayırdı. Və indi Avropa Şurası Parlament Asambleyası, Avropa Şurası, Avropa Birliyinin parlamenti, yəni belə çağırışlar, Amerika Birləşmiş Ştatlarının nümayəndələri çağırışlar edirlər və real faktiki olaraq çalışmalarda, real əməli fəaliyyətlərdə biz onlardan sülhə dəstək verən sülh sazişinin imzalanmasına aparıb çıxara biləcək addımları görmürük. Real əməldə, fəaliyyətdə biz onlardan erməni pərəstlik görürük, Ermənistana dəstək görürük. Azərbaycandan aqressiv dövlət imici yaratmaq dəstləri görürük. Ona görə də mən onların bu çıxışlarındakı səmiyyətə inanmıram. Zaten siyasətdə səmiyyət yoxdur, amma yəni bunun yalnız sözdən və bəyanatdan ibarət olduğunu düşünürəm. Sözdən və bəyanatdan o tərəfə getmir və elə getmədiyi üçün də baxın, aprelin 5-də Ermənistanı çağırırlar Brüsselə, orada vədlər verirlər, Amerika Birləşmiş Ştatları, Avropa İttifaqı iqtisadi dəstək göstərəcəklərini orada açıqlayırlar. Alt qatında mən hələ də şübhələnirəm və ehtimal edirəm ki, hərbi dəstək məsələsi var. Gələcəkdə Ermənistanın Avropa İttifaqının hansısa hərbiləşdirilmiş missiyasına qoşulması, silahlandırılması, NATO ilə sıx əməkdaşlıq daxil olma cəhdlərinə qədər aparıb çıxara biləcək proseslər, addımlar görürəm bu məsələlərdə və yenidən Ermənistandan növbəti bir təcavüzkar yaratmaq və bölgədə gərginlik formalaşdırmaq. Bu Avropa Şurasının, Avropanın töz siyasəti bunun üzərində qurur. Yalan, hilə, xəyanət, yalnız söz vəd vermək. Nümunə ən qədər. Baxın, Ukraynadakı vəziyyətə. Əgər biz Avropa Şurasının və ya hansı Avropa qurumlarının o şirin vədlərinə inansaydıq, əgər Prezident İlham Əliyev Azərbaycan ordusu qətiyyət göstərib hərbi yolla azad etməyə cəhd etməsəydi, bugün hələ də biz o torpaqların işğaldaydı və o şirin vədlər səslənirdi. Ukraynanın vəziyyətinə baxın, ölkə dağılıb, nə NATO, nə Avropa İttifaqı o dedikləri, vəd verdikləri yardımları etmirlər. Hətta artıq açıqlamalar verir ki, sursat belə çatışmır, yəni döyüşmək üçün ordusunda. Bax, budur qərbin bütün dəstəyi, vədi, yaxud Gürcüstan, Saakaşvilinin siyasi karyerası. Yəni, bütün bunlar, düşünürəm, gözəl nümunədir, dırnaq arası, Avropa Şurasına və s. Biz nə etdiyimizi yaxşı bilirik. Azərbaycan Prezidenti özünün and içmə mərasimində elan etdi Azərbaycan dövlətinin strateji hədəfini. Bizim ailəmiz Türk dünyasıdır. Bizə nə Avropada, nə qərbdən heç bir müsbət məqamlar və müsbət bəyanatlar, davranışlar, qərarlar gözləməyib. Biz Türkiyənin birlikdə Türk dövlətləri təşkilatını gücləndirməliyik. Biz qoşulmama hərəkatında lider dövlətlərdən olaraq fəaliyyətimizi davam etdirməliyik, biz İslam Əməkdaşlıq Təşkilatı ilə çalışmalarımızı genişləndirməliyik və dünyada yeni bir güc mərkəzinin, Türk dövlətləri qismində yeni bir güc mərkəzinin formalaşmasına çalışmalıyıq. O, Avropa Şurası da digərləri də o bəyanatları verməkdə davam eləsinlər.
Mübariz müəllim, bir dənə xəbər var idi ki, diqqətimi çəkdi. Azərbaycan tərəfinin sülh müqaviləsi layihəsi ilə bağlı son təkliflərinə nəhayət ki, Ermənistan cavab verib və çox maraqlıdır ki, biz fevralın 21-də göndərmişik. Bunu Armen Qriqoryan da o vaxtı artıq təsdiqləmişdi və görün nə qədər vaxt keçir, hələ indi cavab verir və çox maraqlı bir məqam da var ki, bütün bunlar daha öncə danışdığımız Avropa Şurasının baş katibi Maria Pechinovic Buçiç'in Azərbaycana səfəri əsnasında baş verir. Yəni sizcə təsadüfdür mü? Bilirsiniz, Ermənistan da ümumiyyətlə mayası xəyanətlə yoğrulmuş bir dövlət. Yəni Rusiya tərəfindən zorla Azərbaycan türk torpaqlarında yaradılmış bir süni bir dövlətdə hələ dövlət də ola bilmir. Yəni nə qədər çalışırlar dövlət də edə bilmirlər. Çünki ermənilərin belə bir necə deyim, torpağa bağlılığı, vətənə məhəbbəti yox. Çünki onlar üçün vətən də deyil, gəlmədilər. Və dünənləri ağaları Rusiya idi. Rusiya onlara hər şey verirdi deyə Rusiyanı dəstəkləyirdilər. Rusiyanın bütün o irəli sürdüyü belə deyək, türk millətinə, müsəlman toplumuna qarşı faciəvi hadisələrdə fəal rol alırdı, iştirakçıydılar. Bugün Rusiyanı zəifləmiş hesab edirlər və Rusiyanı lazımsız hesab edirlər. Hətta o dərəcədə ki, onu arxadan vururlar. Ermənistan faktiki olaraq bu günləri Rusiyaya qarşı bir platform. Qərbin, yəni bu Qafqazda çox təəssüf ki, sürətlə platformuna çevrilməkdədir. Belə deyək. Və indi belə bir dövlətin hər hansı bir sülh sazişi ilə bağlı, sülh prosesləri ilə bağlı səmimiyyətinə də inanmaq olmur. Əlbəttə, biz heç ermənilərə başından inanmamışıq bu prosesi. Erməniləri buna biz məcbur etmişik. Sülh sazişi imzalamağa biz onları məcbur edirik. Biz onları Azərbaycanla hesablaşmağa məcbur edirik. Dəmir yumruqla. Və hər an başlarının üstündədir. 8 dəfə, 8-ci dəfədir ki, bu sülh müqaviləsi redaktə olunaraq təqdim olunur. Və hər dəfə də bu qədər mərhələdə 2-ci Qarabağ müharibəsinin artıq 4 ilə yaxın faizdə vaxt olacaq ki, keçir. Uzadılmasının səbəbkarı Ermənistan. Hər dəfə ən azı 1 ay, 2 ay, bəzən olub ki, bir neçə ay bu prosesi ləngidir. Orada müxtəlif bəhanələr gətirilir. Ya sərhədlərin delimitasiyasında bəhanə gətirirlər, ya hər hansı bir başqa məsələdə qarşılıqlı tanınma tələb edirlər. 1991-ci il Almata bəyannaməsinə əsas götürürlər. Bəs o zaman Qazaxın kəndləri 1990-cı illərdə işğal olmaz. Bunlar necə olacaq? Necə yəni qarşılıqlı olaraq biz tanıyaq və vaz keçək bizə kəndlərimizdən? Hazırki situasiyada Ermənistanın yerləşdiyi torpaq belə Azərbaycanında. Qərbi Azərbaycandır. Amma biz indi bir iki day artıq BMT tərəfindən tanınan sərhədlərdir, tarixi məsələlərə getirir və biz ora dinç yolla qayıtmaqda qərarlıyıq. İstəsək, zor yolu ilə qayıdaq. Heç kim qarşınıza ala bilməz. Avropa Şurası, Amerika, onlar zaten dünyada onların törətdikləri fitnə, fəsad, bəla göz qabağındadır. Onların sülhdən danışmağa kimisini iqdam eləmək haqlarcaq. Yəni, biz bunu etmirik. Bu 8 dəfə bu redaktə olunmuş sülh müqaviləsini bu qədər uzatmağın nə mənası var? Deyirlər ki, Qazaxın kəndləri Ermənistan üçün strateji yollarda yerləşir. Aydın deyil. Yəni, bu mənim ərazimdirsə, strateji yolda yerləşdi, yerləşmədi, sən bunu mənə qaytarmalısan və qaytaracaqsan. Azərbaycan ordusu sərhəddə Ali Baş Komandanın əmrini gözləyir. Ki, biz bunu etmək istəmirik. Ona görə yox ki, Ermənistan havadarlarından çəkinir. Xeyr. Biz gözləyirik ki, qarşı tərəf bəlkə bunu başa düşə və bu məsələdən geri çəkilə. Ona görə də mən ermənilərin bu cür oyunlarına heç bir təəccüblənmirəm və hələ düşünürəm ki, bunlar bu şəkildə oyunlar oynayaraq uzatmaqda maraqlı olacaqlar.
Və sual yaranır ki, nə qazanırlar? Heç bir şey. 30 il ərzində bizə olmazın zülümlərini etdilər. Özlərini də çətin vəziyyətə saldılar. Və yekun nəticə nə oldu? Heç bir şey. Yəni, biz yenidən o torpaqlara qayıtdıq və onları sübut elədik ki, buranın sahibi biziz. Və bu bölgədə Azərbaycanla, Cənubi Qafqazda və Cənubi Qafqaz ətrafında Azərbaycan-Türkiyə birliyinlə, gücünlə hesablaşmayan kim olursa olsun, hansı dövlət olursa olsun, o heç bir uğur qazana bilməz. Reallıq budur. Buyursunlar, bundan sonrasını özləri məhdə qazınlar. Təşəkkür edirəm, Mübariz bəyəm. Çox sağ olun. Çox sağ olun, uğur olsun. Siyasi şərhçi Mübariz görüşlüyüdü, bizə sülhlə bağlı bir neçə xəbəri şərh etdi. Biz seçimizi yekunlaşdırırıq, siz bizi dinləməyə, eləcə də Facebook və YouTube səhifələrimiz üzərindən izləməyə davam edin. Sağ olun, salamat qalın.